Salam əziz izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bugünkü videomda çox dadlı səhər yeməyinin hazırlanma qaydasını sizinlə bölüşürəm. Buna tənbəl xaçapuri də demək olar. Çox ləzzətli, doyumlu, tez bir vaxtda hazırlanan bir yeməkdir. İndi keçək hazırlanma qaydasına. Əvvəlcə qaba 200 ml qatıq tökürəm. Qatığı südlə də əvəz etmək olar. Yarım çay qaşığı duz əlavə edirəm. Yarım çay qaşığı soda. Çırpma teri ilə qarışdırıb qoyuram, biraz qalır. Qatığın üstündə köpüklər əmələ gəldikdən sonra bura 2 ədəd sındırdığım yumurtanı əlavə edirəm. 2 xörək qaşığı duru yağı. 100 gram sürkəcin xırda gözündən keçirdiyim kaşar pendirini əlavə edirəm. Xırda-xırda doğradığım 2-3 qanad şüyüdü əlavə edirəm. Şüyüdü keşnişlə, cəfəri ilə də əvəz etmək olar. Bunları da çırpma teli ilə qarışdırıram. Un götürmüşəm. 1 stəkan yarım apardığı qədər istifadə edəcəm. Unu qarışıma az-az əlavə edirəm. Çırpma teli ilə qarışdırıram. Yenə un əlavə edib çırpma teli ilə qarışdırıram. Götürdüyüm undan 2 xörək qaşığı un qaldı. Təxminən 200 qram un istifadə elədim. Belə bir qarışım alınır. Nə çox yumuşaq, nə də çox bərk. Bişirəcəyim taviya 1 xörək qaşığı qədər duru yağ əlavə edib tavanı yağlayıram. Hazırladığım qarışımdan taviya 2 xörək qaşığı qoyuram. Qaşığından tavanın hər yerinə gələcək şəkildə yayıram. Tavanın qapağını örtüb qazın aşağı ateşində bişirirəm. Artıq 1 dəqiqə yarım olar ki, qapağı örtülü vəziyyətdə bişir. Tavanın qapağını açıb bir üzünü yoxluyuram. Baxıram, əgər bişibsə çevirmək lazımdır. Demək olar ki, bişib, qızarıb, çevirirəm o bir üzünə. Yenə tavanın qapağını örtüb, onu da tam bişib, qızarana kimi bişirirəm. Xaçapurim demək olar ki, artıq bişib, yoxluyuram. O bir üzü də artıq qızarıb. Qızardıqdan sonra servis edəcəyim qaba çıxardıram. İkinci yüzü də çox yaxşı bişir. Eyni qayda ilə hamısını bişirirəm. Tavanın dibini yağlayıb, yemək qaşığı həmən qarışımdan qoyub tavanın içinə yayıram. Qapağını örtüb, hər iki üzünü 1 dəqiqə yarım bişirirəm. Bir üzünün tam bişdiyini bilmək üçün əlimizdən üstündən yoxluyuruq. Əgər ələ yapışmırsa, deməli bişirib, üstü də bişib. Artıq çeviririk, ikinci üzünü də eyni qaydada bişiririk. Hamısını eyni qaydada bişirib ocaqdan götürürəm. Çox tez 10 dəqiqədə hazırlaya biləcəyiniz bir ləzzətli səhər yeməyidir. İstər səhər yeməyi, axşam yeməyi kimi də çox dadlıdır. Siz də hazırlayın. Videomu izlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.